Salam əziz dostlar, bugün mən Azərbaycanımızın gözəl dilbər qüssəsi olan Gədəbəyimizdəyəm. Bugün bildiyiniz kimi ordumuzun yaranmasının 100 illiyidir. Bütün Azərbaycan əskərlərimizi, bütün ordumuzun zabitləri, hər birini təbrik edirəm və Koroğlu düşmən üstünə həmişə nə ilə gedərdi? Telli sazdan. Bir dənə misri gəlsin, misri Koroğlu. Dostlar, sizləri salamlayıram. Gədəbəyin çox gözəl bu dilbər güşəmi Slavankada, bax, gözəl bir laləlikdir. İstərdim bir baş saati sizlər üçün. Yazda şehə çox batmışam, bax bu dağların qucağında. Şəhrikləri oyatmışam bu dağların qucağında. Yağışında durulmuşam, yoxuşunda yorulmuşam. Ey, bir gözələ vurulmuşam bu dağların qucağında.